Innal hamda lillah nahmaduhu wa nasta'inuhu wa nastaghfiruh wa na'udhu billahi min shururi anfusina wa min sayyi'ati a'malina man yahdihi Allahu fala mudilla la wa man yudlil fala hadiya la wa ashhadu an la ilaha illa Allah wahdahu la sharika la wa ashhadu anna Muhammadan 'abduhu wa rasuluhu amma ba'd buyun artıq uc esas kitabının şərhinin 4-cü hissəsini götürürük 4-cü dərsə başlayırıq قال المصنف رحمه الله مؤلف الله ونرحمه الاترس demişdir. أي علم رحمه الله أنه يجب على كل مسلم ومسلمه تعلم هذه الثلاث مسائل والعمل بهن. بل كي الله سنه رحماتسين هر bir müsəlman kişi və qadına bu 3 məsələni bilmək, öyrənmək və onlara əməl etmək vacibdir. الأولى birinciсі Ənəllahi xaləqənə və rəzəqənə və ləm yətrukənə həmələ Allah bizi yaradıb bizə ruzi verib və bizi başıbaşına buraxmayıb bəl arsalə iləynə rasulən fə men ətaəhə dəxələcənnə və men əsəhə dəxəlnəar başıbaşına buraxmayıb əksinə bizə peyğəmbər göndərib elçi göndərib ki kim ona itaat eləyərsə cənnətə girər və kim ona asi olarsa cəhənnəmə girər. Və dəlili qəuluhu təala: "İnna arsalna ilaykum rasulan shahidan alaykum, kəma arsalna ila firauna rasula. Fa'asa firaunu ar-rasula fa'akhadnahu axdama wabila." Və, və bunun da dəlili odur ki, Allah təala buyurub: "Həqiqətən biz sizə sizə şahid olacaq Peyğəmbər elçi göndərdi ki, necə ki Firavuna elçi göndərmişdik. Firavun elçiyə asi oldu və biz onu şiddətli əzabla yaxaladıq. El-Muzdemmil surəsi 15-16-cı ayələr. Əş-Şərh. Şeyx Əbid şərhlə başlayaraq buyurur: "Həzihil məsailu ləti zəkrəha əş-şeyxü, hiya məsailu i'tiqadiyyə." والتي ما باب مسائل عمليه deyir ki şeyxın qeyd etdiyi bu məsələlər etiqadi məsələlərdir bundan əvvəlki götürdüyümüz məsələlər isə əməli məsələlər idi al-məsələtul-ūla ma zəkərə ma zəkərə min anallāh subhānuhu wa taʿālā khalaqanā ay awjadana min al-ʿadam wa hiya niʿmatul-īcād Birinci məsələ odur ki, Allah Taala bizi yaradıb, yəni yoxdan var eləyib. Və bu, yəni yaratmaq nemətidir, var eləmək nemətidir. Varaza qana və ruzi verib, ruziləndirib. Wa hadihi ni'matul imdad. Bu da imdad nemətidir. Wa lam yatrukna hamala və bizi başda başına buraxmayıb. Lam yec'alna sudan mudayyin. Yəni bizi batil yerinə, yəni faydasız yerə, boşboşuna nədir? Eləməyib, buraxmayıb. Bel arsela ileyna rasula. Bizə elçi göndərib. O Muhammedun sallallahu alayhi və salam. O da Muhamməddir sallallahu alayhi və salam. Fəba'da ni'matil xalq və ni'matir rızq tati ni'matul i'dad li'hikmetil lati xalaqallahu al-xalqa min ajliha. Demək, yaradılış nemətindən, yaratmaq nemətindən və ruzi vermək nemətindən sonra elə bir nemət gəlir ki, bu nemət Allahın məxluqatı yaratmasının hikmətinə hazırlığı nemətidir. Yəni Allah Taala burada 3 nemətdən getdi söhbət. Birincisi Allahın bizi yaratması neməti, kin yaratdıqdan sonra ruzi verməsi. Üçüncü nemət də nədir? Bizi hazırlayır. Bizi hazırlamaq nemətdir. Nəyə hazırlayır? Bizi bizi xalq elədi, o hikmət ki var, yəni o səbəb ki var ki, nə üçün bizi xalq edib, yaradıb. Bax, ona hazırlıq neməti. Wa hi ibadatuhu və bu hazırlıq da nədir? Yəni daha doğrusu bu hikmət də nədir? Allah bizi nə üçün yaradıb? İbadət üçün. Wa ibadatuha hadihi لا يدركها الناس تمام الادراك ولا يؤدونها حق الاداء كما يريد الله منهم الا بارسال الرسول فبو عبادات يعني bu, yəni bu hikmet ki var ki Allah bizi bu cun yaradib yani ona ibadet etmek bunu insanlar tam sekilde yalnız ne vaxt idrak elaya bilerler derk elaya bilerler ve haqqiyla ne vaxt eda elaya bilerler yerine yetirebilerler Allahın onlardan istədiyi kimi nə vaxt yerinə yetirə bilərlər bu ibadəti? Yalnız nə vaxt? Yalnız elçilər göndəriləndən sonra. Yəni əgər Allah Taala bizə elçi göndərməsəydi ki, o ibadəti bizə anlatsın, bu ibadəti necə eləməyi və s. onda biz tam şəkildə ibadəti başa düşmədiyi ibadəti eləyə bilməzdik. Aydındır bunu demək istəyir şeyx. Yəni demək istəyir ki, Burda qeyd olunan nemətlər, birinci yaratmaq neməti, ikinci ruziləndirmək neməti, üçüncü isə nədir? Elçi göndərmək nemətidir. Allah Taala hər bir qövmdə bilirsiz, hər bir ümmətə elçi göndərib və bu da nə üçündür? Ən əsas məqsəd, bizi yaratmasının ən əsas məqsədi olan İona ibadət etmək bu prosesə hazırlamaq üçündür insanı. Elçilər göndərir ki, elçilər bizə Allaha necə ibadət etməli lazımdır, onu öyrətsinlər. Və rəsulü fil lüğəti manbu'isa birisalətin manbu'isa birisala. Deyir ki, rəsul sözü, elçi sözü ərəb dilində bunun mənası odur ki, elçi o kəsdir ki, bir risalə ilə göndərilib. Ona bir risalət verilib, ona bir mesaj verilib, ona bir çatdırılma verilib bir məktub verilib. Fəulun bimaana mufal ərəb dilində, yəni bu feil, bu sözlərin vəzinləridir, yəni formalarıdır ki, fəul forması ə, ərəb dilində mufal formasının mənasında işlənir. Rasulun bimaana mursal. Yəni rasul sözü mursal sözü ilə eynidir, eyni mənadadır, yəni göndərilmiş elçi, göndərilmiş aydında və fil istilah termin kimi rəsul sözünün elçi sözünün mənası raculun minbani adama au hallahu ilayhi bi shar'in wa amara hu bi tablighi rəsul elçi adəm övladlarından olan bir kişidir ki Allah Taala ona şəriət vəhy eliyib və onu təbliğ etməyə əmr eliyib deməli Adəm oğlundan olan kişi, yəni qadınlardan elçi olmayıb. Allah ona şəriət verib, şəriət vəhy eləyib və əmr eləyib ki, insanlara o şəriəti çatdırsın, təbliğ eləsin. Wala budda qabla bayani ma'na al-aya və vejhi dalalatiha ala hadihi al-mas'ala an nabayna mahamma an-nabiy sallallahu alayhi və sallam, kəma dallə alayha al-kitab al-karim və sunnat nabiyina sallallahu alayhi ve sellem. Və şeyx burada deyir ki, yuxarıdakı aya hansı ki bayaq oxuduq biz ə, sizə elçi göndərdi vəsait o aya onun deyir şərhinə, onun mənasına, onun ə, yəni bu məsələdən nəyə dəlalət etdiyinə keçməzdən əvvəl ney niyə? Gəlin peyğəmbərimizin sallallahu alayhi ve sellemin vəzifələrinə, yəni Allahın ona ə, verdiyi, ona tapşırdığı o vəzifələrə nəzər salaq, hansı ki Quranda və sünnədə qeyd olunub. Ulul Muhamməd onun ən birinci ə, vəzifəsi, birinci, yəni belə deyək, işi annahu şahidun. Odur ki, o şahiddir. Şahidun lil xalqi və şahidun alayhim. Yəni insanlara, yəni məxluqlara şahidlik eləyir və həmçinin onlara qarşı da şahidlik eləyir. Şahidun lahum bima amilu bihi min sunnatih və şər'illahi ləzi ca'a bih. Demə, onların lehinə belə deyək. Onlar üçün şahidlik eləyir ki, onlar onun sünnətindən nələrə əməl eləyiblər və onun onun vasitəsi ilə göndərilən Allahın şəriətindən nələrə əməl, əməl eləyiblər, buna şahidlik eləyəcək. və şahidun alayhim bima tarakuhu və lam ya'malu bih. və onların əleyhinə də nələri tərk eliyiblər, Nələ, nələri eləmiyiblər bu barədə şahidlik eləyəcək. Aydındır, Peyğəmbər sallallahu əleyhi və səlləm ümmətinə şahiddir. Necəki o bayaqki ayədə keçdi. El-Mümmətu's-saniya, 2-ci ə e, misiya ikinci vəzifə elbişaratu və nizara yani müjdələməy və qorxutmaq və hi elbişaratu bil cənnətə lil mutiina və nizaratu və hi təxwifu bil iqabi lil aasin kim ki itaat eləyir yani yaxşı əməllər görsə peyğəmbər onu müjdəliyir cənnətlə və kim ki asilik eləyirsə günahlar eləyirsə Allahın əmrindən çıxırsa peyğəmbər sallallahu əleyhi və səlləm onu inzar eləyir, yəni qorxudur Allahın əzabıyla. Əsərlisi sətul üçüncü vəzifə, peyğəmbərin üçüncü vəzifəsi də odur ki, "Əl-hukmu beynannahum vəl-fəslu fi xusumatihim." İnsanlar arasında hökm vermək və onların ixtilaf etdiyi məsələlərdə onların arasında yəni hökm vermək, rəy vermək Dördüncü vəzifəsi isə insanlara Allahın şəriətini öyrətməkdir. Deməli, dörd vəzifə saydıq peyğəmbərin. Hər bir peyğəmbərin əslində bu vəzifələri var. O ümmətinə şahiddir. O müjdəliyəm və qorxudandır. O insanlar arasında hökm verəndir və o insanlara Allahın dinini öyrədəndir. هذه اهم وظائف الرسول صلى الله عليه وسلم بو ديير peyğəmbər sallallahu əleyhi və səlləmin ən mühüm, yəni ən vacib, ən əhəmiyyətli vəzifələridir. Fədələlətu hādhihi l-āyati 'alā hādhihi l-mas'alati wāḍiḥatun. Bə bu məsələyə bayaqki ayənin necə dəlil olması deyir aydındır. İnna arsalnā ilaykum rasūlan shāhidan 'alaykum kamā arsalnā ilā fir'awna rasūlā. 20 sənə 20 daha doğrusu sizə ə, yəni sizə şahid olan elçi göndərdik. Necə ki Firavuna elçi göndərmişdik. Fa asafiraunur rasula fa axadnahu axdham wabila Firavun elçiyə, yəni ona göndərilən elçiyə asilik elədi və biz onu ə, yəni əzabla, şiddətli güclü əzabla qarşıladıq, yaxaladıq. Və rasulü ləzi arsaləllahu ilə firavuna hu Musa aləyhis salam. Ta'sa firavun. Demək, Firavuna göndərilən elçi bu ayədə nəzərdə tutulan elçi Musa aləyhis salamdır, lakin Firon ona asilik elədi. Vəchüddalələtə alə an man vəchüddalələtə Ala anna man ata'a an-nabiyya Muhammadan sallallahu alayhi al wa sallam dakhala al-janna wa man 'asahu dakhala an-nar fi dhikri ma nalahu fi, ma nalahu fir'aun 'ala ma'siyatihi li Musa sallallahu alayhi wa sallam yani bu ayeni niye gore getirir bu ayeni niye gore getirir ve cunki muellif Şeyh Muhammed ibn Abdullah qeyd elemisdi ki yani elci göndərməyi nimətindəki Allah Teala yəni elçilər göndərir bizə və kim o elçiyə iman edəcəysə, itaat edəcəysə, cənnətə düşəcək və kim onu asilə edəcəysə, cəhənnəmə düşəcək. Düzdür? Və sonra da bu ayəni misal gətirir bizə. Və burada biz bu ayəyə, yəni peyğəmbərə itaat etməyin vacib olmasını, ona asilik etməyin haram olmasını necə dəlillət eləyir. Və burada şeyx onu izah edir ki, Yəni Firavun burada göstərir ki, Firavun nə idi? Musaya, yəni ona göndərilmiş elçiyə asili etdiyinə görə onu Allahın qəzabı, yəni Allahın qəzabını qazandı. Allahın qəzəbini qazandı. Fə in Allahu subhanahu wa taala yuhaddir hadhihi al-ummata min ma'siyati nabihī sallallahu alayhi və sallam və bu ayədə Allah Taala bu ümməti, yəni bizim ümmətimizi peyğəmbərinə qarşı asiilik etməkdən çəkindirir. və ənnəl-aasiya minhə seylqa ma laqiyuhu l-usatul mukəddibuna li rusulihim. Və burada göstərir ki kim asi olarsa, yəni bu ümmətdən öz elçisinə kim asi olarsa onu əvvəlki ümmətlərdən asi olanlara peyğəmbərləri yalanlayanlara nə üz veribsə o üz verəcək. Aydındır? Yəni necə ki Firavun elçi ona göndərmiş elçiyə Musa əleyhissələmə asiilik elədi və Allah təala burada bildirir ki Allah onu şiddətli əzabla cəzalandırdı. Həmçinin bu ümmətdən də kim Muhammədə sallallahu alayhi ve sellem asi olarsa Allah Teala ona şiddətli əzab verəcək. Fekənehu yəqul men asa Muhammada minkum fə inne urdətun li'axdillahi iyyahu al'axdal vəbil. Bağıq dediyim kimi, yəni sanki Allah Teala burada bizə deyir ki, kim sizdən Muhammədə sallallahu alayhi ve sellem asi eləyərsə, o artıq Allah, yəni Allahın onu şiddətli əzabla cəzalandırmasına nədir? Yəni layiqdir. Kəmə axəzə firavun, kəmə axəzə firavun alə məəsiyətihə Musa sallallahu alayhi və sallam. Necə ki Allah təala Fironu Musa Musağa qarşı çıxdığına görə, Musağa əziyyət etdiyinə görə cəzalandırmışdı. Fəhəzihil ayə tədullu alə wucubı təatətin nəbi sallallahu alayhi və sallam fima ya'muru bih və təhzirin min məəsiyətih və bu ayə peyğəmbər sallallahu əleyhi və səlləm-in əmr etdiyi şeylərdə ona itaat etməyin vacibliyini bildirir və həmçinin peyğəmbərə qarşı asilik etməyə etməyin qadağan olunmasını bildirir və ondan çəkindirir. Bir qısa haşiyəyə çıxım ki, bəzən görsən eyni fikir, eyni sözlər təkrar-təkrar ə e, deməli oluram çünki bizim üslubumuz üslubumuza görədir bu ki, biz istəyirik ki, kitabı yəni bütün tərcümə kimi oxuyaq və bəzi yerlərdə də izah verək. Ona görə də görürsən ki, şeyx bir 2 dəfə bunu müxtəlif sözlərlə eyni şeyi deyirsə, mən onu oxumağa e, yəni oxumalı oluram və həmçinin bir izah da özümdə verməli olsam, artıq ən azı bir 3 dəfə eyni, bəzən eyni sözü, eyni mənanı təkrarlamalı oluram və bu sizi yormasın. Bu ən azından ərəb dilində öyrənən qardaşlarım cümlələri başa düşüb onları tərcümə etməyi üçün faydalıdır. Sonra şeyx şərhində davam eləyir və deyir ki: "Və يدل على وجوب طاعة النبي صلى الله عليه وسلم والحذر من معصيته من السنة." Və indi də deyir ki, peyğəmbər sallallahu əleyhi və səlləmə itaat etməyin vacibliyini və onun ona əsliyyət etməkdən çəkindirən e, ba, yəni sünnədən olan dəlil, yəni eyni şeyə bə qurandan dəlil gətirmişdi, indi də sünnədən gətirir. Mərahul Buxari fi sahihi an Abi Hurayra radhiyallahu anhu an rasulullah sallallahu alayhi və sallam qald bu Buxarının sahihində rəvayət elədi, Abu Hurayra'nın hədisidir ki Peygəmbər sallallahu əleyhi və səlləm buyurdu: "Kullu ummati yadkhuluna al-cennata illa man aba." Bütün ümmətim cənnətə girəcək, yalnız imtina edəndən başqa, üz döndərəndən başqa. Qila: "Və men yəbə ya Rasulullah?" Ona deyilir ki: "Əllahın elçisi, kim imtina edir ki? Yəni bundan kim imtina edər ki? Qala: "Man ata'ani yadkhul al-cennata." və məni əsani, fəqad əbə. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim mənə itaat edərsə, cənnətə girər və kim mənə asilik edərsə, o artıq imtina etmişdir. Yəni cənnətə girməz. Sonra yenidən növbəti hissəyə keçirik. Qaləl-Müsnif və rahimehullah kitabın risalənin müəllifi Şeyx Mühammad ibn Əbdülvəhhab Allah ona rəhmət eləsin demiştir. Es-saniye ikinci, yani bu hansı ikincidir? Baq demişdi ki üç məsələ var ki, onları öyrənmək və bilmək hər bir müsəlman kişi və qadına vacibdir. Onlardan birinciyini bayaq oxuduq. İndi isə ikinciyə keçirik. Ennallahu la yarbə an yushraka ma'hu ahadun fi ibadatih. İkinci məsələ odur ki, Allah Taala ona onun ibadətində, yəni ona ibadət etməkdə heç bir kəsin şərik qoşulmasına razı deyil. Yəni Allah Teala razı deyil ki bir kəs onunla bərabər ibadət olunsun. Lə mələkun muqarrabun və lə nabiyun mursalun. Nə ona yaxınlaşdırılmış, yəni ona yaxın olan mələk, nə də onun göndərdiyi bir peyğəmbər. Yəni vax makina qədər ucadır onların şəni nə qədər günahsız olsalar da və s. yenə də onlar Allahla bərabər ibadət olunmağa layiqdirlər. Və dəlilu qəulu təala və anəl məsaciđə lillahi fələ tədu ma'allahi ahada dəlil Allah təalanın bu kəlamıdır ki həqiqətən məscidlər Allah'a məxsusdur. Onunla bərabər heç kəsə dua etməyin, heç kəsə ibadat etməyin Cin surəsi 18-ci aya. Əş-Şərh. Bu ikinci məsələdir və o, ibadətdə düzgün nəhdə və sədilə qaydaya işarə edir. Şerhta şeyx Beydir ki, Allah onu qorusun, bu ikinci məsələdir və bu məsələ bizə nə öyrədir, nəyə dəlalət eləyir? Düzgün ibadətdə düzgün yola düzgün qaydaya bizə e, yəni irşad eləyir, göstərir. Yəni ibadətdə necə olmaq lazımdır? İbadət necə olmalıdır? Bu ayə, bu məsələ bizə bunu öyrədir. Və zəlika enna Allaha la yərda en yuşrak məhuhu ahadun fi ibadətih. La malaku qarrabun və la nabiun mürselun. Bu məsələ də nədir? Allah təala istər mələk olsun, istər peyğəmbər olsun, heç kimə heç kimin onunla bərabər ibadət olunmağına razı deyil. icazə vermir. Haza matta faqat alayhi kelimatu rusuli min Nuh ila Muhammedin alayhimsallatu vesselam. Və, və bu bütün peyğəmbərlərin, bütün elçilərin Nuhdan başlayara Muhammedəcan sallallahu alayhi vesselam hamısının ittifaq elədiyi bir məsələdir. Təvhid Allahın yani təkçə Allahın ibadətə haqqı olması bütün peyğəmbərlərin dininin əsasıdır. Fekullu rusuli da'u qavmuhum ila ihlasil ibadeti lillah. Bütün peyğəmbərlər ibadəti yalnız Allah üçün ixlaslı tutmağa öz qövmlərini çağırıblar, onları əmr ediblər. Və ləmmə yədu və ləmmə yədu rusulu alayhimussalatü vesselam ila ibadeti Allah hakedə mutlaqatan bel məqeyidə bil ihlas deyir ki peyğəmbərlər elçilər Allaha ibadətə elə belə mütləq olaraq çağırmayıblar yəni fikir verin bu mühim bir nöqtədir yəni baxsaq Qurani-Kərimdəki ayələrə hansı ki peyğəmbərlər öz qövlərinə müraciət edirlər Orda görməzsiniz ki desinlər ki Allah'a ibadət eləyin. Ancaq belə mütləq olaraq Allah'a ibadət eləyin, Allah'a ibadət edin. Yox. Həmişə qeydlə gəlir. İxlası da orada qeyd eləyirlər. Yəni Allah'a ibadət eləyin, ona heç bir şeyə şərik qoşmayın. Aydındır? Yəni bu qeyd həmişə gəlir ki Allah'a ibadət eləyin, ona şərik qoşmayın. Yəni ibadəti Allah'a ictihlaslı tutun. والناخذ امثله على ذلك buna misallar götürək bəzi misallar El misalul avval qolu taala və laqad ba'asna fi kulli ummati rasulan an a'budu llaha və ictenibu't taqut birinci misal odur ki Allah talla enhel surəsi 36-cı ayədə buyurur ki biz hər bir ümmətə elçi göndərdik və o onlara dedi yəni öz qəvimlərinə dedi ki Allah-a ibadat edin və tağutdan çəkinin. Və biz bu məsələləri əslində əvvəlki kitablarda götürmüşük. Tağut, yəni burada Allahdan başqa ibadat olunan kəslə məazəvət olur. Yəni fikir verirsiz, hər bir peyğəmbərə, hər bir elçiyə Allah təala nəyə əmr eləyib? Öz qövmünü, öz ümmətini Allah-a ibadat etməyə çağırsın və tağuta ibadat etməkdən çəkindirsin. دلت هذه الايه على اتفاق الرسل على دعوه الناس الى التوحيد الخالص والعباده الخالصه. Bu aya ona delalet edir ki, bütün peyğəmbərlər insanları xalis təvhiddə və xalis ibadətdə, yəni yalnız Allah üçün olan təvhiddə və yalnız Allah üçün olan ibadətdə çağırıblar. Hamısı buna ittifaq ediblər. İnəllahi la yaqbalu minəl ibadəti illə ma kana xalisən lähu subhanəhu və təala çünki Allah təala yalnız ona xalis olan yalnız onun üçün olan ibadəti qəbul edir. Yəni orada əgər nəsiz kiçik bir şirk olarsa artıq onu qəbul eləmir, onu tərk edir. Səniyən ikinci misal: Ma qassəhullahu subhanəhu və təala əleynə min xəbəril salihin və hüdən və qəbləhumə nuhin. Alayhimussalatü vesselam. 2-ci misalda Nuh aleyhisselamın və sonra da Saleh aleyhisselam və Hud aleyhisselamın öz qavrullarına dediyini Allah Taala bizə hekayət eləyir, bizə danışır. Fa kulluhum qalu onların hər biri nə demişdi? Ya qawmi ibudullaha ma lakum min ilahin ghayruhu. Al-Araf 19-da gəlir bu aya bir neçə yerdə gəlir. Burada birini qeyd edir. Onlar öz qövmələrinə demişdilər ki: "Ey qövmüm, Allah'a ibadat edin. Sizin ondan başqa ilahınız yoxdur." Aydındır, yəni Allah'a ibadat edin, ona şərik qoşmayın. "Va hada huwa tauhidul uluhiyyati allazi kana fihi en-nizaa'u wal-khusumatu bayna an-nabiyyin wa umamihim." Və uluhiyyət təvhidi budur. Və o hansı tövhiddir? Peyğəmbərlərin öz ümmətləri ilə, öz qəvimləri ilə arasında olan qarşıdurmanın səbəbi olan tövhid məhz bu idi. Yəni bilisiz ki, Məhəmməd sallallahu əleyhi və səlləm də ondan əvvəlki peyğəmbərlər də nə edirdilər? Öz ümmətlərini tövhidə çağırdılar ki, yalnız Allah'a ibadət eləyin, bütlərə, şərik qoşluqla uza ibadət eləməyin. Onlar da bunu qəbul etmirdilər və ona görə peyğəmbərlərə qarşı vurüşdülər, onlara əziyyət verdilər və s. Yəni peyğəmbərlərin öz ümmətlərindən olan müşriklərlərlə aralarında olan davanın, mübahisənin səbəbi sırf bu töhfətdir. Allahı ibadətdə tək təklləştirmək məsələsidir. و توحيد الاولوهيه هو توحيد الله بافعال العباد التي شرعها لهم و امرهم ان يعبدوه بها diyor ki ve uluhiyet tevhididir hansı tevhiddir qulların feillərində qulların əməllərində olan tevhiddir təkləştirməyidir yani uluhiyet tevhididir nədir biz deyəndə ki qulların feillərində yani Allah taala bizə biz qullara ona ibadət etməyi əmr eləyib, düzdür? Bu ibadət ki, biz eləyirik, namaz qılmaq, qurban kəsmək və s. bu bizim əməllərimizdir. Bizim etdiyimiz ibadətdir. Uluhiyyət təvhidi bizim etdiyimiz ibadətlərdə, əməllərdə Allahı təkləşdirmək deməkdir. Aydındır? ومن اجل هذا التوحيد كانت المفاصله والعداوه والبغضاء وحز الرؤوس Və bu təvhidə görə, yəni parçalanmalar, yəni parçalanma pis mənada başa düşülməməli. Tövhid parçalayır haqqın haqqı ilə. Yəni tövhid şi, e, tö, yəni iman ehliylə kifr ehlininin arasını arasında fərq qoyur. Bəli, onları parçalayır. Möminlərlə müşrikləri, muvahhidlərlə müşriklərin arasında fərq qoyur, onları parçalayır onları aralayır. Çünki bunlar eyni ola bilməzlər. Aydındır? Tövhid Allahın haqqıdır. Və bütün bu düşmənçiliklər, bu yəni döyüşlər, e, yəni insanların ölməsi, başlarının belə deyək, getməsi, kəsilməsi hamısı bu tövhidin, bu tövhidə görədir. Yəni müşriklərin mübarizə apardığı, təslim olmaq istəmədiyi Təvhid məsbudu. Çünki biz əvvəlki dərslərimizdə qeyd etmişdik ki, müşriklər Allahın rububiyyət təvhidinə etiraz eləmirlər. Yəni tək Allahın hamını yaratdığına etiraz eləmirlər. Ruzi verənin tək olmasına etiraz eləmirlər. Aydındır? Bütün kainatın eh maliki olduğuna, sahibi olduğuna etiraz eləmirlər. Rububiyyətə etiraz eləmirlər. Allahın Rəbb olmasına etiraz eləmirlər. Nəyə etiraz eləyirlər? Deyirlər ki, biz Allahdan başqa da ibadət, yəni başqalarına da ibadət edə bilərik. Yəni etiraz elədikləri məsələ sırf uluhiyyət təvhididir. Və şeyx də burada bunu demək istəyir. Qavluhu la malakun muqarrabun. Yuxarıda müəllif qeyd eləmişdi ki, yəni Allah heç kimin ibadət olunmasına, özündən başqa heç kimin ibadət olunmasına razı deyil. Nə yaxınlaşdırılmış mələğin, nə göndərilmiş elçinin və burada yaxınlaşdırılmış mələğin mənası odur ki, al-malaku vahidul malaika. Mələk, məlaiikə sözünün təkidir. Yəni ərəb dilində tək mələk deyəndə al-malaku deyilir, mələklər deyiləndə al-malaikatu deyilir. Ma'khuzun min al-alukati. Və bu söz alukə sözündən götürülüb. Alukə Və o risalə və onun mənası risalətdir. Yəni risalət, risalət, mesaj, məktub. Və mələikətu ibadullahil mukrəmun. Mələklər Allahın hörmətli qullarıdır. Əllədinə la lə yesbiqūnahu bil qawli və hum bi amlihi ya'malūn. O kəslərdir ki, yəni Allahdan qabaq danışmazlar. Yəni onun sözündən qabaq söz gətirməzlər və onun onlara əmr etdiklərini yerinə yetirəllər. Yəni bilirsiniz ki, mələklər Allahın Allahın yaratdığı və ona yalnız ona itaat etmək üçün, onun əmrlərini yerinə yetirmək üçün yaratdığı qullarıdır, məxluqlardır və Allah talla onlara seçim verməyib ki, itaat eləsinlər ya da asili versinlər. Yox, ancaq itaat üzərində onları yaradıb ona görə də onlar heç vaxt günah eləmirlər. Və maddə-i xalqıhim en-nur. Onların yaradılma maddəsi nurdur. Yəni mələklər nurdan yaradılıb. Kəna sahbi zalikəl xəbər u'r-Rasulillahi sallallahu alayhi və sallam, necə ki bu barədə peyğəmbər sallallahu alayhi və sallamdan səhi hadis var, səhi Müslimdə keçir. Fəl-insu məxluqun minə turabi insanlar torpaqdan yaradılıb. Val-cənnu məxluqun minə minnər. Minnər cinlər oddan yaradılıb. Val-məlaikatu məxluqun min nur. Mələklər isə nurdan yaradılıb. Yəni bu səhih hədisdə keçir. Və hum muqarrabun ilallahi subhanahu və təala məkanan və məkanatan. Və niyə görə deyilir ki, yaxınlaşdırılmış Yəni yaxın olan mələk, mələklər çünki onlar həm yerlərinə görə, yəni mövcud olduğu yerlərinə görə, sakin olduğu yerlərinə görə Allah'a yaxındlar. Həmçinin də şənəllərinə görə, hörmətlərinə görə, yəni Allah'a mənzilələrinə görə Allah'a yaxındlar. Fa min hayzul makani fahum fis samawat. Yer yer nisbəti ilə götürsən, yəni hardadlar onlar? göylərdədirlər. Mələklər göydə olur. Və Allah Teala da bilirsiniz ki, göydədir. O mənada ki, hər şeydən ucadadır. Yəni göylərin üstündədir, yəni məxluqların, hər şeyin üstündədir. Ucadadır. Və ona görə də, yəni biz məsələn yerdəyik. Mələklər Allah'a daha yaxındır o cəhətdən. Və min heyzul makanati mənzilə, yəni hörmətşən cəhətdən isə istafa'u'llahi lahum Allah Taala onları seçib. Ve ce'aluhum ve ce'aluhum rusulan mukallafina bivazayif. Fə başa düşün Allah Taala onları seçib və onlara müəyyən vəzifələr tapşıraraq nə onları edib? Onları elçi edib. Ve minhum Cibril alayhi s-salam aminullah ala vahihi məsəfiruhu ilə anbiyahi və rusuli. Məsələn onlardan biri Cəbrail əleyhissalamdı ki, o Allahın öz vəhyinə təyin elədiyi etibarlı əmin mələyi və peyğəmbərlərinə və elçilərinə göndərdiyi səfirdir. Yəni bu Cəbrail əleyhissaləmin vəzifəsidir. Wan və nabiyyu, yəni bayaq al-rasul sözünü, rasul sözü, elçi elçi sözünü açıqladı, lüğəti mənasını, ərəb dilindəki mənasını və termin olaraq mənasını açıqladı şeyx. İndi də nəbi sözünü, yəni peyğəmbər sözünü açıqlayır. Ma'khuzun minan-nabawati bi ma'na al-makani al-murtafi' au minan-naba'i wa huwa al-khabaru al-'azim. Nəbi sözü, peyğəmbər sözü. Burada iki nənə rəy gətirir ya naba və sözündən götürülüb, hansının ki mənası yüksək yerdir, hündür yer və ya nəbə sözündən götürülüb, hansının ki mənası əzəmətli böyük xəbərdir. Bu ikisindən birindən götürülüb nəbi sözü. Və sılahən rəculun min bəni adəmə oha Allahu ilayhi şər'a və əmərəhu bitəbliği. Termin olaraq islahda isə nəbi Adəm övladından olan bir kişidir ki, Allah Taala ona bir şəriət vahy eliyib və onu təbliğ etməyə ona əmr eliyib. Fikir verisiz, rəsulla nəbi sözünün tərifini şeyx eyni gətirdi. İndi qabaqda onun fərq görəcəksiniz ki, nədə fərqləndirir onları. Wa hada ghayru tərif el-məşhur. Bədir ki, bu məşhur olan tərif deyil, yəni ondan fərqlənir. Çünki məşhur olan tərifdə, yəqin ki, oxumusuz bəgən başqa kitablarda bəzi alimlər deyirlər ki, yəni elçi o kəsdir ki, rəsul o kəsdir ki, Allah da ona vəhyi elyib, şəriətini və əmr elyib ki, təbliğ eləsin, çatdırsın. Ancaq peyğəmbər peyğəmbərin tərifində bunu deyirlər, amma onun təbliğ edilməyə, yəni insanlara dini təbliğ etməyə əmr etməsini qeyd etmirlər. Sanki elçi təbliğ eləməli idi, amma peyğəmbər təbliğ eləməməli idi. Aydındır elə çıxır. Və Şeyx isə o təriflə razı deyil və deyir ki, mən mənim gördüyüm, səhih gördüyüm başqa tərifdir. Fə təriful məşhur xata, deyir ki, məşhur olan bayaq dediyim tərif xatadır, səhvdir. Və təriful ləzi kanə məşhuran indənə anə nəbi istilahan raculun uhiya ilayhi bişərən və ləm yəmr bitəbliği. Bu qasır. Deyir ki, məşhur olan ə, və belə çıxır ki, bu şeyxənin sözündən əvvəl özünün də dediyi tərif odur ki, ə, peyğəmbər o kəstə ki, Allah təala ona şəriəti vəhy eliyib, lakin o şəriəti çatdırmaqı, təbliğ etməyi əmr eləmir. Və deyir bu qasırdır, yəni ki bu naqis tərifdir. Yəni düzgün tərif deyil. Və səwab düzgün olan odur ki, inşallah mən qərər etdim anfən. Yəni mən deyir təqrir elədiyim tərifdir ki, raculun min bayaq yəni dediyim tərifdir ki, raculun min bəni adəmə aw hallahu ilayhi bişər'in və amərəhu bitəbliğih. Aw jaa bi təqriri şəriətin səbiqə. Peyğəmbər o kəsdir ki, yəni səhih olan tərif budur ki, peyğəmbər adəm övladından olan bir kişidəki Allah Taala ona bir şəriəti vahy eliyib və ona bu şəriəti təbliğ etməyi əmr eliyib və ya özündən əvvəlki şəriəti təsdiq etməyi, yəni təqrir etməyi əmr eliyib. Aydındır? Yəni ya yeni bir şəriət verib Allah Taala ona, ya da özündən əvvəlki bir şəriəti təsdiq təqrir etmək üçün göndərib. Misl ulul azm, ulul azm və Salih, və Şuayb və Hud. Burda elçilərin adını çəkir ki, məsələn, ulul azm bilirsiz 5 e, peyğəmbərdir. Nuh, e, İbrahim, Musa, İsa, bir də Muhammad sallallahu alayhi və sallam bu 5 e, peyğəmbər ulul azm adlanır. Həmçinin Salih, Şuayb, Hud və s. أو جاء يعني bunları sanki şey misal gətirir yeni şəriətlə gələn iş, yeni şəriətlə göndərilmiş elçilərə bunları misal çəkir. او جاء بتاقرير شريعه سابقه. O özündən əvvəlki şəriəti iqrar etməyə göndərilən peyğəmbərlərdən isə bunları misal çəkir ki, ka anbiya bani İsrail beyne Musa va İsa Musa ilə İsa arasında göndərilmiş və o İsraildən olan İsrail övladlarına olan peyğəmbərlər. Çünki bilirsiniz ki, Musa ilə İsanın arasında bir neçə peyğəmbərlər olub ki, Allah Taala onları göndərib Musa'nın şəriətini təsdiqləsinlər. Fa innhum ja'u bi taqrir şəriət Musa. Misli Yusə bin Nun sallallahu alayhi və sallam. Çünki onlar Musanın şəriətini iqrar etməyə yəni təsdiq etməyə e, göndəriliblər və onlardan da misal kimi birinin adını çəkir. Yusə bin Nun. Avlöy peyğəmbərin adını çəkir. Aydındır, yəni peyğəmbərlər deyir ki, Allahın vəhyi etdiyi şəriət verdiyi kəslərdir, lakin ola bilər müstəqil şəriətlə gəlsin. Ola da bilər ki, e, özündən əvvəlki peyğəmbərin şəriətini təsdiq etməyə gəlsin. Və dəlilü alə anə-nəbiyyə mursalun misli resulu qolul haq celel celalu ve ma ersalna min qablika min resulin ve la nabi illa iza temanna alqa şeytanu fi umniyetihi ve der ki peygamberin resul kimi gönderilmiş olmasına dəlil Allah Taala'nın bu sözüdür ki en hac suresi 52-ci ayədə biz səndən öncədə Mis səndən öncə elə bir elçi nə də peyğəmbər göndərmədik ki, o oxuyanda şeytan onun oxuduğuna vəssisələrini atmasın. Yəni burada nəyi bildirmək istəyir? Muammə arselnə min qablikə mirrasulən və nəbin. Yəni burada rəsul da, nəbi də, yəni elçi də peyğəmbər də göndərilmişdi çünki deyir ki arselnə aydındı və bu ayənin mənası da sonra da, sonra da Allah təala buyurur bu ayə yarımçıqdır burada. Sonra da Allah təala həmin şeytanın atdığı vəsvəsələri yox elədiyini bildirir. Aydınlıq yani peyğəmbərlər oxuduqda Allahın vəhyini şeytan onlara vəsvəsə verir ki, öz sözlərini və belə deyə də salsın, ona vəsvəsə versin, lakin Allah təala ə onun o etdiyi vəsvəsələri yox eliyir və öz ayələrini möhkəmləndirir, öz ayələrini təsdiq eləyir. Fəl ayatun nasun alə anna nabiyun mursalun mislur rasul və və la yurafu anna allaha ohha ila raculin və amarahu bilqu'udi fi baytihi. Deyir ki, bu ayə e, peyğəmbərin də rasul kimi Allah tərəfindən göndərilməsinin mürsəl olduğunun bəyanatı dəlildir və deyir ki, elə bir şey görünməyib ki, bilinməyib ki, Allah Taala bir kəsə, bir kişiyə vəhyi göndərsin və əmr eləsin ki, otur evində. Aydındır? Yəni məsəlidir ki, Allah Taala vəhyi göndəribsə bir peyğəmbərə, bir rəsulə, ona bu vəhiyi insanlara çatdırmağa da əmr eləyib. Ona görə də Bunların arasında bu fərqi qoymaq düzgün deyil ki, e, Rəsul təbliğ eləməlidir, amma Nəbi peyğəmbər təbliğ eləməməlidir. İkisi də təbliğ eləməlidir. Aydındır? Və ləəlləhu yazidu hāzə təvziḥan və deyir ki, ola bilər ki, bu hədisdən daha çox aydın olsun. Qovlehu sallallahu əleyhi və səlləm: "Kənat bənu İsrailə təsussuhumü'l-ənbiya, fə kulləmə haləka nəbiyyun xalafəhu nəbiyyun və lā nəbiyyə bədi." Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub: "Bənu İsrailə peyğəmbərlər başçılıq eləyirdilər, idarə eləyirdilər və bir peyğəmbər ölərdisə, onun yerinə başqa peyğəmbər gələrdi. Məndən sonra isə peyğəmbər yoxdur." Sonra davam eləyir, şeyx davam edir, deyir: "Qəğəələllahu siyasata hādhihi l-ümmeti fi l-uləmā" peyğəmbər və duatlar və müəllimlər və mürşidlər deyir ki Allah təala bu ümməti bu ümmətin idarə olunmasını alimlərə tapşırıb Peyğəmbərlər də dəvətçilərdir, müəllimlərdir və yol göstərənlərdir, mürşidlərdir. Və minhum men huwa rasulun nabi və onlardan peyğəmbərlərinə eləsi var ki, o həm elçidir, həm də peyğəmbərdir. Kisi bir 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 yerdə. Və huwa man kanə şəriəətuhu müstəqillatan. Və o kəs kimdir? Kim həm elçidir, həm də peyğəmbərdir. O kəs ki, onun şəriəti müstəqildir. Sırf, yəni ilk dəfə ona nazil olmuş şəriətdir. Və minhum man huwa nabi. Və huwa man jāəa muqarrijan, muqarriran lişəriəti man qabla. Və peyğəmbər də kimdir? Yalnız peyğəmbər olan, elçi olmayan o kəsdir ki, onu Allah Taala özündən əvvəlki bir elçinin şəriətini iqrar etməyə, təsdiq etməyə göndərib. Yəni şeyx elçi ilə rəsulla, peyğəmbər, nəbin arasında fərqi bunda görür. Təbliğ eləməyində görmür. Yəni biri təbliğ eləməli, biri yox, onda fərqi görmür. Deyir ki, əgər müstəqil olaraq bir şəriət Kimə göndərirlərsə vəhy olunarsa o elçidir. Lakin kimə ki müstəqil bir şəriət yox. Yəni Allah Taala ona vəhy eləyir, ona ona vəhy göndərir Cibril ə, vasitəsilə. Lakin ona nə deyir? Sən məsələ, məsələn səndən əvvəl Musa əleyhissalamdı deyici. Sən ged onun şəriətini ə, insanlara çatdır, insanlara əmr elə, insanları müjdələyə qorxud ki, qoy musanın şəriətinə əməl eləsinlər. Aydındır. Və buna da deyir ki, bu peyğəmbərdir, nəbi idi. Hədi əyətu və anəl məsaciđə lillahi fəla tədu məa llahi ahada. Bu ayə ki var, bayaq oxuduq. Şübhəsiz ki, məscidlər Allah məxsusdur. Allahdan başqa heç kimə ibadət etməyin, dua etməyin. Və anəl məsaciđə lillahi. Şübhəsiz ki, məscidlər Allah'a məxsusdur. Əl-məcədid məvazi-ül-sala məscidlər namaz yerləridir namaz qılınan yerlərdir Seval kanet mabniyatan aw ardan la binaa fiha istir tikili olsun tikili bizim bildiyimiz məscidlər və ya yer olsun açıq bir yer olsun tikili olmasın aydındır yəni harda ki Allahə namaz qılınır ora məsciddir və summiyatil məcədid Niyə görə məscid adlanıb bunlar məscidlər? Li'anna ha mawadi'us sujud, çünki onlar səcdə yerləridir. Səcdə olunan yerlərdir. Wa sujudu ashrafu arkanis salati wa a'zamuha. Hə. Səcdə isə nədir? Namazın ən şərəfli və ən əzəmətli rüknüdür. Fala tad'u ma'a Allahi ahada. Allahdan başqa heç kəsə ibadət etməyin və ya heç kəsə dua etməyin. Nahyun an-şirki ammeten və an-du'a ma'a Allah xassatan, çünki dua o ibadətdir. Kimi qala sallallahu alayhi və sallam. Bu ayənin, yəni ayənin bu hissəsinin mənası odur ki, burada Allah Taala ümumən şirkdən şirki qadağa eləyir. Və xüsusən də, yəni ümumən şirki qadağə edir, yəni ümummən Allahdan başqasına ibadət etməyi. Çünki dua sözü həm ümumən ibadət mənasında gəlir. Xüsusi mənası isə bizim bildiyimiz duadır, yəni Allahdan istəməkdir. Və burada ümummən şirkdən şirki qadağə edir Allah'tan Allah Taala və xüsusən də Allahdan qeyrisinə dua etməyi qadağa edir. Çünki peyğəmbər sallallahu əleyhi və səlləmın buyurduğu kimi hadisdə gəlir ki, eddua u huwa al ibada dua ibadətdir. Aydındır? Və şirkün lüğəti təsviya, şirk ərəb dilində eyniləşdirmək deməkdir. Bir tutmaq, eyniləşdirmək. Və fil istilahi təsviyətu ghayrillahi billah. Termin olaraq, şəriət termini olaraq isə şirk Allahdan qeyrisini Allaha taət etmək, eyni tutmaq deməkdir. Və bununla da bizim 3-cü dərsimiz, daha doğrusu 4-cü dərsimiz tamamlanır. Vallahu əlem və sallallahu əleyhi və səlləmə alə nəbinə Muhamməd.